İyulun 27-sində Bakıda Abşeron yarımadasında arabir yağış yağacağı, şimşək çıxacağı gözlənilir. Bəzi yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı ehtimal olunur. Səhər yağıntılar tədricən kəsiləcək. Gündüz əsasən yağmursuz keçəcək. Güclü şimal qərb küləyi səhər şimal-şərq küləyi əvəz olunacaq. Havanın maksimal temperaturu 25-28 dərəcə isti olacaq. Bölgələrdə də bəzi yerlərdə leysan xarakterli yağış yağacağı, şimşək çıxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların intensiv və güclü olacağı, dolu keçəcəyi, gecə saatlarında yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimal olunur. Axşama doğru əksər rayonlarda yağıntılar tədricən kəsiləcək. Qərb küləyi bəzi bölgələrdə gecə və səhər aralığı güclü olacaq. Havanın maksimal temperaturu Aran rayonlarında 25-30, dağlıq ərazilərdə isə 13-18 dərəcə isti olacaq.